insanları tutub basırlar ay içəri ha. Biz prezident deyilik, biz jurnalist deyilik, Milli Məclisin sədri deyilik, bir şey deyilik, bunlara zərər gətirək. Sakit insanlarıq. Bu dövlətin içində olan insanlar dövlətin özünü üzəri zərər vururlar. Əgər namaz qılanları tutub basırlarsa içəri, birinci Paşazadəni Allah şükür tutsunlar, bassınlar içəri, cəmatın canı dincəlsin. Bunu orada, o cibgirzadədir, dövlətin malın, əmlakın, o yeyib, haqqına tələb eləmir, demir bu qədər tutulanlara, o dünyada cavab verəcək, niyə tutursunuz? Ancaq öz yadını düşünür, öz dolanışını düşünür, birinci o cibgirzadəni tutsunlar, başqa şey demirəm.